Bugün Azərbaycanda anım günüdür. Bütün Azərbaycan xalqı şəhidlərimizin əziz xatirəsini yad edir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz vətən, torpaq uğrunda öz canlarını fəda etdilər. Biz öz şəhidlərimizlə fəxr edirik. Qəhrəman əskər zabitlərimizlə fəxr edirik. Şəhidlərimizin qanı yerdə qalmadı. Biz şəhidlərimizin qanı aldıq, döyüş meydanında qisasımızı aldıq. Doğma torpaqlarımızı düşməndən azad etdik, ölkəmizin ərazi bütövlüyünü bərpa etdik. جميعا ورحمة الله وبركاته بالفاتحة مع الصلوات. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Allah Teala millətimizi qorusun, millətimizi sevənləri qorusun. Şəhid valideynləri, ataları, anaları, əzizləri, əziz Sabirabadlılar. Hər ilin sentyabr ayının 27-si Cənab Prezidentin 20-ci ilin dekabr ayının 2-sində verdiyi sərəncama uyğun olaraq anım günü kimi qeyd olunur və bütün Azərbaycanlılar kimi, Azərbaycan vətəndaşları kimi biz Sabirabadlılarla bu anım gününü qeyd edirik. Bu il şəhidlərimizin vəfatının Allah'ın dərgahına qovuşmağından 5 il keçir və bugünkü gün hər birimizin hafizəsindədir. Bu 44 gün müharibənin, eləcə də Atal antiterror əməliyyatı şəhidlərimizin əbədi xatirəsini yad eləmək üçün, onun unudulmasının qarşısını almaq üçün, ictimaiyyətə nümayiş elətdirmək üçün Cənab Prezidentin 20-ci ilin dekabr ayının 3-də verdiyi sərəncamla Vətən Müharibəsi Memorial kompleksinin və eləcə də Zəfər Muzeyinin yaradılması ilə bağlı tələblər görülməsi tapşırığı verilmişdir. Və bilirsiniz ki, 8 noyabr küçəsində 10 hektar ərazidə həm muzeyin, həm də eyni zamanda bizim şəhidlərimizin anılması üçün memorial kompleksi tikilmişdir. Və biz unutqanlığa yol verməli deyilik. Hər ilin, nəinki sentyabr ayının 27-sini, eləcə də Zəfər günü 8 noyabrı qeyd eləməliyik. Hər gün biz şəhidlərimizin, eləcə də qazilərimizin, eləcə də müharibə iştirakçılarımızın şücaətini, Müzəffər Ali Baş Komandanın rəhbəri altında bizim balalarımızın Allahın əmanəti olan canlarından keçməyini bizim unutmağa nə haqqımız var, nə ixtiyarımız var. Mən həmişə demişəm, sizin qarşısında da deyirəm, mənim üçün ürəyimdən gələn sözdür, ən müqəddəs yer bizim şəhidlərimizin məzarıdır, onların uyduğu torpaqdır. Mən oradan müqəddəs yer tanıdım. Bir arzum da özümüzün Dədəbaba, Qərbi Azərbaycanlı o torpaqlarımıza qayıtmaq, o torpaqları ziyarət eləmək, necə Qarabağımıza gedib ziyarət edirik və oradan gələnlərin də 100 minlərlə insanların ürəyində olan niskilini də inşallah Allah ürəklərimizdən çıxardar və biz də gedib öz Dədəbaba yurtlarımızı ziyarət edərik. Kimin də nə söz olsa, görüşdən sonra və yaxud da Mədəniyyət Sarayından sonra mən yenə də qulluğunuzdayam, hazıram. Bilirsiniz ki, hüquq mühafizə orqanlarının rəhbərləri də, rayonda üzdə olan insanların hər biri də necə diqqətlə, necə qayğı ilə şəhid valideynlərinə yanaşır,
necə qayğı diqqətinin, həssaslığının onların qaldırdığı məsələlərə münasibət bildirir. Ancaq elə məsələlər var ki, mən qeyd edədiyim kimi ola bilər. Ürəkdən keçən həllini tapmasın, ancaq maksimum çalışılır. Elə sözlə səmimiyyətlə çalışılır, var güclə çalışılır. İstər rayon prokurorluğunda, istər rayon polis şöbəsində, istər Dövlət Təhlükəsizlik Xidmətinin rayon şöbəsində, istər rayon məhkəməsində hər bir məsələ biləsiniz ki, orada rəhbərlərin, ətrafındakilərin diqqəti. Müharibə iştirakçısı olur. Eyni zamanda 62 qazimiz var. 1436-da cəmən müharibədə iştirak edən, xüsusən müharibə ilə bağlı insanlara qayğı diqqət göstərir və biz də öz tərəfimizdən o qayğı diqqəti göstərməliyik. Biz neynəsək belə, yenə də o bizim şəhid valideynlərinin ürəyindəki o riskili, ürəyindəki o yaranı onların qəlbindən, ürəyindən çıxartmaq gücündə deyil. Ancaq bu insanlar görəndə və yaxud da qazilərimizlə eyni qaydada 62 qazi Sabirabad rayonundan var və neynəsək belə o yaranı sağalda bilməsək də, ancaq onlara qarşı diqqət, qayğı, mən düşünürəm ki, onların yaralarına müəyyən qədər məlhəm bulur. Və maksimumda buna çalışılır və düşünürəm ki, çalışılacaq və hamı bir yerdə, bir o fikir cəmliyi ilə işimizi davam elətdirməliyik. Mən şəhid analarına səbir, yenə də diləyirəm. Ana qəlbi övladı üçün, ana qəlbi nədir? Hamımızın valideynlərimizdə olub, dünyasını dəyişənlər Allah rəhmət eləsin, qalanlara sağ can versin. Övlad qayğısı, övlad diqqəti, övlada məhəbbət özümüzdə varsa, özgələrində özümüzdən artığını hiss eləməliyik. Bir daha sizə Allahdan şəhidlərimizə rəhmət diləyirəm, sizə səbr arzu edirəm və dediyim kimi bütün Sabirabadlılar üçün dua yeri, bütün Sabirabadlılar üçün müqəddəs məkan şəhidlərimizin uyuduğu torpaqdır, onların eyni zamanda da məzarları.
Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk.